Bizim bölgəmizdə yaşamaq üçün iblisi durmadan öyəsən gərək. Namərdin nakəsin əlindən öpüb, mərdim mitilinə döyəsən gərək. Ayağa qalxasan ağa gələndə, başda oturdasan toyda, düyündə, Həcci iblis səni döyüb söyəndə, verib peysərinə yeyəsən gərək. İblisə xoş ömür günlər diləyib, İblisin itinə təzim eləyib, əyrini düppədüz gördüm söyləyib, düzü əyri gözlə görəsən gərək. İblisin əlindən öpən bir qeyrət, başına gül çiçək səpən bir qeyrət, özün dar dəliyə təpən bir qeyrət, orada da can verib öləsən gərək. Səhər erkən dan yerindən qalxaraq, iblis gələn yollar üstə çıxaraq, təzim edib çəkməsinə baxaraq, dilinlə süpürüb siləsən gərək. Ey bədbəxt yaltaqlar, xar olun sizi. Dəyir alnınıza iblisin dizi. İblis oturduğu qoltuğu, mizi səcdəgah, qibləgah biləsən gərək. Baxmaz gözlərindən süzülən yaşa, çırpar ümidini qayaya, daşa. Əgər işin düşsə bir arayışa, bir sarı əllilik verəsən gərək. Yaşamaq istəsən bu məmləkətdə, hörmətli olmaq üçün rayonda, kətdə, rahat qalmaq üçün bu məmləkətdə bir gündə 100 dəfə girəsən gərək. Bir gündə 100 dəfə girəsən gərək.